Son dəqiqə Azərbaycanda yoluxma faktı kəskin olaraq artır. Videoya keçməzdən əvvəl kanala abunə olmağı və bildirimləri açmağı unutmayın. Mövzu haqqında sual və fikirlərinizi rəylər qismində bildirə bilərsiniz. Azərbaycan Respublikasında koronavirus COVID-19 infeksiyasına 352 yeni yoluxma faktı qeyd alınıb. 143 nəfər müalicə olunaraq sağalıb. Nazirlər Kabineti yanında operativ qərargahdan verilən məlumata görə COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış 2 nəfər vəfat edib. Azərbaycanda indiyədək ümumilikdə 235.014 nəfər koronavirus infeksiyasına yoluxub. Onlardan 228.982 nəfər müalicə olunaraq sağalıb. 3.225 nəfər vəfat edib. Aktiv xəstə sayı 2.807 nəfərdir. Ölkədə son sutka ərzində 7.996, hazırki dövrdə isə 2.610.880 test aparılıb.